Cenab Azerbaycan Respublikası'nın prezidenti, Cenab Türkiye Respublikası'nın prezidenti, koşullar vatan muharebesinde galibiyete hasıl olmuş zafer paradına düzülüp Müdafiye Naziri General Polkovnik Zakir Hasanov. Selam asker. Asker.
Azerbaycan Respublikası'nın Уважаемый президент Турецкой Республики, мой дорогой брат Реджеп Тайеп Эрдоган, уважаемые военнослужащие, дорогие гости, дамы и господа. В первую очередь хочу пригласить всех помянуть минутой молчания всех наших павших сыновей. Allah bütün şehitlerimize da upokoyet Господь души всех наших мучеников. Сегодня исторический день. Сегодня мы проводим парад победы на площади свободы. Я очень рад, что сегодня, приняв мое приглашение, в Баку прибыл мой брат Реджеп Тайеп Эрдоган, президент Турецкой Республики. В свою очередь, я также приветствую здесь обширную турецкую делегацию и солдат и офицеров турецкой армии. Это еще раз демонстрирует Азербайджаном. Это знак нашей дружбы, единства и братства. Политическая и моральная поддержка Турции по отношению к Азербайджану действительно очень обрадовало каждого гражданина Азербайджана, придало им гордость. И сегодня вместе мы участвуем на этом параде победы. И это также демонстрируем нашим народам и всему миру наше братство. В течение 44 дней Азербайджан одержал блестящую победу и одержал победу над Арменией, положил конец оккупации. И каждый день из этих 44 дней – это наша славная история. Каждый день армия Азербайджана двигалась вперед, освобождая новые города, новые высоты, новые селения. Азербайджанский солдат шел вперед с единственной миссией – положить конец этой несправедливости, этой оккупации, чтобы восторжествовала свобода и историческая справедливость. Мы этого добились. Азербайджан жил под оккупацией около 30 лет. Армения начала политику агрессии и захватничества против Азербайджана, что и привело к оккупации наших земель. В действительности, эта агрессивная политика Армении началась в конце 80-х годов. Тогда сотни тысяч азербайджанцев, которые жили в Армении, были изгнаны. Зангезур, Кёйча и Ереванские уезды – это наши исторические земли. Наш народ жил там веками, но руководство Армении тогда изгнало сотни тысяч азербайджанцев своих земель. Затем то же самое повторилось уже на территории Нагорного Карабаха. Армения силы, она осуществила Ходжалинский геноцид и ряд других военных преступлений. Затем оккупировала город Шушо. Avropa Parlamenti və digər təşkilatlar Azərbaycanın haqq işini dəstəklədi. Beləliklə, münaqişənin həlli üçün hüquqi zəmin yaradılmışdır. Eyni zamanda bizim məqsədyönlü səylərimiz nəticəsində münaqişə ilə bağlı, Qarabağın tarixi ilə bağlı dünya ictimaiyyətinə dolğun məlumat çatdırıldı. Ermənistanın yalançı təbliğatına son qoyuldu və bütün dünya gördü ki, Qarabağ bizim əzəli tarixi torpağımızdır. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşayıb, qurub, yaradı. Eyni zamanda bütün dünya görüb ki, beynəlxalq hüquq baxımından Dağlı Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Biz bu il ərzində güc topluyurduq.
həm siyasi müstəvidə, beynəlxalq təşkilatlar çərçivəsində, ölkə daxilində biz iqtisadiyyatımızı gücləndirirdik. Biz ordumuzu gücləndirirdik. Və bunun nəticəsində Azərbaycan son illər ərzində çox uğurlu inkişaf yolu keçmişdir. Və ildən ilə bizim üstünlüyümüz özünü daha qabarıq şəkildə bürüzə verirdi. Ermənistan bizimlə rəqabət apara bilmədi. Və mən dəfələrlə son 17 il ərzində demişdim ki, Ermənistan öz xoşu ilə bizim torpaqlarımızdan öz işğalçı qüvvələrini çıxarmasa, hərbi yollarla biz bu məsələni həll edəcək. Və 2003-cü ildə prezident vəzifəsinə seçiləndə belə olan halda münaqişənin hərbi yollarla həll edilməsi qaçılmaz idi. Bundan əlavə, son illər ərzində, xüsusilə son 2 il ərzində Ermənistanın təhribatçı addımları, bəyanatları, hərəkətləri müharibəni qaçılmaz etmişdir. Ermənistan rəhbərliyinin çox zərərli və təhlükəli bəyanatları demək olar ki, danışıqlara son qoymuşdur. Qarabağ Ermənistanlı deməklə Ermənistan rəhbərliyi danışıqlara son qoymuşdur. Bizim tarixi torpaqlarımızda xaricdən gətirilmiş erməniləri məskunlaşdırmaq hərbi cinayətdir. Beynəlxalq konvensiyalara ziddir. Bu faktiki olaraq danışıqlara son qoyurdu. Danışıqları mənasız edirdi. Və biz bunu görürdük, hiss edirdik və öz sözümüzü beynəlxalq kürsülərdən dünya ictimaiyyətinə çatdırırdıq. Bu ilin sentyabr ayında müharibəyə 3 gün qalmış BMT Baş Assambleyasının kürsüsündən mən demişdim ki, Ermənistan yeni müharibəyə hazırlaşır və Ermənistan dayandırılmalıdır. Və belə də oldu. Və bu il bizə qarşı 3 dəfə hərbi təhribat törədildi. İyul ayında Ermənistan-Azərbaycan dövlət sərhədində hərbi təhribat törədildi və Ermənistan bizim torpaqlarımızı işğal etmək istədi. Amma layiqli cavab alaraq biz onları yerinə oturtduq. Avqust ayında diversiya qrupu Azərbaycana göndərildi. O diversiya qrupu da zərərsizləşdirildi və nəhayət 27 sentyabr günündə bizim kəndlərimiz artilleriya atəşinə məruz qalmışdır. Bizim hərbi mövqələrimiz artilleriya atəşinə məruz qalmışdır. Mülki şəxslər arasında, hərbçilər arasında itkilər olmuşdur. Və biz dedik, yetər artıq, bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Və mən Ali Başkomandan kimi əmir verdim ki, Azərbaycan əskəri irəli torpağımızı azad etməliyik, işğala son qoymalıyıq, işğalçını cəzalandırmalıyıq və belə də oldu. 44 gün ərzində Azərbaycan istədiyinə nail oldu, ədaləti bərpa etdi, hər gün bizim şanlı tariximizdir. Hər gün Azərbaycan irəli gedirdi. 44 gün ərzində bir gündə olmamışdı ki, biz geri çəkilək. Biz Ermənistanın 30 ilə yaxın müddət ərzində qurduğu istehkamları yararaq keçmişdik. Bu istehkamlar elə qurulmuşdur ki, Azərbaycan oradan keçə bilməsin, əskərimiz oradan keçə bilməsin. Eyni zamanda Dağlı Qarabağ ərazisinin coğrafi reliefi də Ermənistan tərəfi üçün daha əlverişli idi. Böyük qəhrəmanlıq, şücaət göstərərək Azərbaycan əskər və zabiti şərəfli missiyanı yerinə yetirdi və öz doğma torpaqlarını işğalçılardan azad etdi. Cəbrail, Füzuli, Zəngilan, Qubadlı rayonları, eyni zamanda Suqovuşan qəsəbəsi, Hadrut qəsəbəsi, Xocalı rayonunun bir hissəsi, Kəlbəcər rayonunun bir hissəsi, Murovdağ silsiləsi, Laçın rayonunun canub hissəsi, strateji yüksəkliklər döyüş meydanında düşməndən azad edildi. Orada Azərbaycan bayrağı qaldırıldı və şanlı
müharibəmizin yekunu da Şuşa şəhərində vuruldu. Noyabrın 8-də Şuşa şəhərinin azad edilməsi tarixi nailiyyətimizdir. Şuşa işğal altına düşmüş birinci şəhərimiz idi və işğaldan azad olunan sonuncu şəhər oldu. Şuşa düşməndən azad olunandan sonra düşmənin beli qırıldı. Düşmən təslim olmağa məcbur etdi. Şuşanın azad edilməsi tarixi hadisədir. Bizim ordumuz, qəhrəman evladlarımız dağlardan, dərələrdən, meşələrdən, cığırlardan keçərək sıldırım qayalarını qət edərək qayalar vasitəsilə dırmaşa-dırmaşa Şuşaya qalxaraq orada Əlbəha döyüşündə düşməni məhv etdi. Azərbaycan bayrağını Şuşada qaldırdı və ondan bir gün sonra daha 70 kənd işğalçılardan azad ediləndən sonra Azərbaycan qüvvəsi məhv edildi və Azərbaycan öz gücünü göstərdi, öz qüdrətini göstərdi. Mən demişəm ki, biz güc topluyurduq və bu gücü toplamışıq. Biz bu qələbəni həm peşəkarlıq, qəhrəmanlıq hesabına, eyni zamanda milli ruh hesabına qazanmışıq. Biz haqlıydıq. Haqq, ədalət bizim tərəfimizdə idi. Və bizim əskər və zabitlərimiz hücuma keçəndə bir amalla yaşayırdı ki, öz doğma torpaqlarını işğalçılardan azad etsin. Və noyabrın 10-da Ermənistan məcbur olub kapitulyasiya aktına imza atıb və bu kapitulyasiya aktına görə bir güllə atmadan Kəlbəcər, Laçın və Ağdam rayonları Azərbaycana qaytarıldı. Azərbaycan bayrağı orada qaldırıldı. Bu onu göstərir ki, biz müharibəni həm döyüş meydanında, həm siyasi müstəvidə qazanmışıq. Halbuki bir çoxları, xüsusilə bu məsələ ilə məşğul olan vasitəçilər dəfələrlə demişdilər ki, münaqişənin hərbi həlli yoxdur. Amma biz sübut etdik ki, münaqişənin hərbi həlli var. Əks təqdirdə bu nə hərb, nə sülh vəziyyəti elə bundan sonra da 30 il davam edə bilərdi. Nə qədər biz buna dözə bilərdik? Nə qədər səbr göstərə bilərdik? Dəfələrlə mən demişdim ki, Azərbaycan xalqının səbri tükənib və əgər Ermənistan öz xoşu ilə işğal edilmiş torpaqlardan çıxmasa, biz onları oradan qovacaq. Onlar rədd olmalıdırlar bizim torpaqlarımızdan. Bunu mən müharibədən əvvəl və müharibə dövründə demişəm. Xalqa müraciətlərdə demişəm. Xarici mətbu orqanlarına verdiyim müsahibələrdə demişəm. Dedim ki, rədd olmalıdır Ermənistan bizim torpaqlarımızdan. Öz xoşu ilə etiraf etməlidir və çıxmalıdır. Əks təqdirdə sona qədər gedəcək və sona qədər getdik. Ona görə biz döyüş meydanında qələbə qazandıq. Ondan sonra siyasi müstəvidə qələbə qazandıq. Düşməni məcbur etdik ki, o Kəlbəcər, Laçın və Ağdam rayonlarını azad etsin və bizim torpaqlarımızı tərk etsin. Bu zəfər tarixi zəfərdir. Azərbaycan xalqı bu günü 30 ilə yaxın müddət ərzində gözləyirdi. 30 ilə yaxın müddət ərzində əmri gözləyirdi. Ali Baş Komandanın əmrini gözləyirdi. Və mən dəfələrlə Azərbaycan xalqına müraciət edərkən deyirdim ki, biz daha güclü olmalıyıq və nəyi, nə vaxt, necə etmək lazımdır, biz bilirik. Və həyat bunu göstərdi ki, vaxtı-vaxtında atılmış addımlar bütün gücümüzü səfərbər edib, bir dəmir yumruq yaradıb düşmənin başını əzdik. Müharibə dövründə mən deyirdim ki, bizim dəmir yumruğumuz həm birliyimizi, həm də gücümüzü təcəssüm etdirir. Və bu dəmir yumruq düşmənin belini qırdı, düşmənin başını əzdi. Və bugün biz qəhrəman xalq kimi bu bayramı qeyd edirik. Azərbaycan müzəffər ordusu
öz tarixi missiyasını yerinə yetirdi. Ermənistanı məğlub etdi. Ermənistan ordusu demək olar ki, yoxdur, məhv edilib. Və bundan sonra əgər erməni faşizmi bir daha baş qaldırsa, nəticə də eyni olacaq. Yenə Azərbaycan dəmir yumruğu onların belini qıracaq. İndi isə bizim üçün yeni dövr başlayır. Quruculuq dövrü. Mənfur düşmən bütün işğal edilmiş torpaqları yerlə yeksan edib. Burada artıq bu məlumat hər kəsdə var. Video görüntülər var. Mənim azad edilmiş ərazilərə səfərlərim bunu göstərir. Bütün binalar dağıdılıb, bütün tarixi abidələr, məscidlər, qəbirlər, məzarlıqlar mənfur düşmən tərəfindən dağıdılıb. Biz onların hamısını bərpa edəcəyik. Artıq bərpa işləri başlanmışdır. Mən bir də Azərbaycan xalqının qəhrəmanlığını dilə gətirmək istəyirəm. Mənfur düşmən döyüş meydanında məğlubiyyətə uğrayarkən mülki əhaliyə qarşı hərbi cinayətlər törədib. Bizim şəhərlərimizi ballistik raketlərlə, fosfor bombalarla, kaset bombalarla atəşə tutub. Bu namərd atəş nəticəsində yüzə yaxın mülki vətəndaş, onların arasında uşaqlar, qadınlar həlak olublar. 400-dən çox mülki vətəndaş yaralanıb, 5000-dən çox ev dağıdılıb ya da ki, bu evlərə ziyan vurulub. Ancaq Azərbaycan vətəndaşı öz torpağından bir addım geri atmayıb. Dedilər ki, öldü var, döndü yoxdur, sona qədər gedəcək. Müharibə dövründə Ermənistan ordusunda 10000-dən çox fərari olub. Azərbaycan ordusunda bir dənə də fərari olmuyor. Yaralı əskər və zabitlərimiz hərbi hospitallarda, xəstəxanalarda həkimlərdən xahiş edirdilər ki, bizi tezliklə sağaldın, biz qayıdaq döyüş meydanında, biz öz missiyamızı başa vurmalıyıq. Azərbaycan xalqı öz böyüklüyünü göstərdi, yüksək mənəvi ruhunu göstərdi. Və bu qələbənin səbəbkarı da Azərbaycan xalqıdır. Biz birlik, iradə, əzmkarlıq, milli ruh göstərərək tarixi missiyamızı yerinə yetirdik. Və bundan sonra Azərbaycan yalnız inkişaf edəcək. Bundan sonra bizim azad edilmiş torpaqlara həyat qayıdacaq. Və mən demişəm, bizim hər birimiz bu işdə fəal olmalıdır. Biz dağıdılmış düşmən tərəfindən dağıdılmış şəhər və kəndlərimizi birlikdə bərpa edəcəyik. Bizim iradəmiz də var, imkanlarımız da var. Azadlıq meydanında paradlar çox keçirilib. Ancaq bu paradın xüsusi önəmi var. Bu zəfər paradıdır. Bu tarixi hadisədir. Paradların birində mən demişdim ki, parada 2016-cı ildə Lələtəpə yüksəkliyinə qaldırılmış bayraq gətiriləcəkdir. Demişdim ki, gün gələcək və bugün işğal altında olan torpaqlarda qaldırılan Azərbaycan bayrağı azadlıq meydanına gətiriləcəkdir. Və bugün gəldi. Bu tarixi günün şahidi bizik, Azərbaycan xalqıdır. Biz bundan sonra ancaq və ancaq irəli gedəcəyik. Öz çıxışımı məşhur kəlamla yekunlaşdırmaq istərdim. Hər kəs bilir ki, Ermənistan rəhbərliyi biri bundan əvvəl demişdir ki, Qarabağ Ermənistandır və nöqtə. Mən isə demişdim ki, Qarabağ Azərbaycandır. Bugün bütün dünya görür ki, Qarabağ Azərbaycandır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Türkiyə-Azərbaycan dostluğu, qardaşlığı, yaşasın Azərbaycan əskəri.
Türkiye Respublikası'nın Prezidenti Cenab-ı Recep Tayyip Erdoğan. Sayın Cumhurbaşkanı, aziz kardeşim, Azerbaycan Silahlı Kuvvetleri'nin kahraman mensupları, Azerbaycanlı can kardeşlerim, sizleri en kalbi duygularımla, muhabbetle, hürmetle selamlıyorum. Bu zafer gününüzde sizlerle beraber olmaktan büyük bir bahtiyarlık duyuyoruz. İlham Aliyev kardeşime nazik daveti ve misafirperverliği için şükranlarımı sunuyorum. Azerbaycan'ın 44 gün süren destansı mücadelesinde şehit düşen yiğitlere Cenab-ı Allah'tan rahmet, gazilerimize aciz şifalar diliyorum. Şair Bahtiyar Vahapzade'nin dediği gibi, hardan senin oldu bizim garaba, adı sahibini demir mi aşkar? Hoşlukla vermezler toprağı, ancak kanla mühürleyip zorla alırlar. İsa bulağının zümzümesini Cabbar'ın, Seyid'in, Han'ın sesini, dalgalı Karabağ şikestesini, Babek türbesini nice pay verim. Karabağ 30 yıllık hasretin ardından ana vatanla buluşturan Azerbaycan ordusunun neferlerini tebrik ediyor, onları dualarla cepheye gönderen anaların ellerinden öpüyorum. ...20 Ocak'ta şehitlerin kabirlerine bırakılan karanfiller nasıl bağımsızlığı hatırlatıyorsa, şimdi de Dağlık Karabağ bölgesine has Harı Bülbül Azerbaycan topraklarının özgürlüğünün simgesi haline gelmiştir. Azerbaycan'ın hem askeri hem diplomasi alanında elde ettiği bu başarıda en büyük paylardan biri şüphesiz ki kıymetli kardeşim Cenab-ı Prezident İlham Aliyev'e aittir. Kardeşim İlham Aliyev böylelikle merhum Haydar Aliyev'in kendisine vasiyet olarak bıraktığı arzusunu da yerine getirmiştir. Bu vesileyle güçlü Azerbaycan'ın temellerini atan umummilli lider Haydar Aliyev'i de burada rahmetle yad ediyorum. Azerbaycan kardeşim İlham Aliyev'in dirayetli liderliği altında inşallah destan yazmaya devam edecektir. Kıymetli kardeşim, aziz Azerbaycan halkı, Türkiye Azerbaycan'ın yürüttüğü mücadeleye en başından itibaren tüm kurum ve kuruluşlarıyla destek vermiş, bütün imkanlarıyla Azerbaycanlı kardeşlerinin yanında olmuştur. Türkiye olarak Azerbaycan'la münasebetlerimizde kendimize her zaman büyük lider Heydar Aliyev'in iki devlet tek millet şiarını rehber aldık.
Gazi Mustafa Kemal Atatürk'ün veciz ifadesiyle Azerbaycan'ın kederini kederimiz, sevincini sevincimiz bildik. Bu anlayışla Karabağ'ı 30 yıl boyunca sinemizde yara eyledik. Bugün de bu yaranın kapanmasının sevincini paylaşmak, bu şanlı zaferi birlikte kutlamak için aranızdayız. Azerbaycan'ın topraklarını işgalden kurtarmış olması mücadelenin bittiği anlamına asla gelmiyor. Bugüne kadar siyasi ve askeri alanda sürdürülen mücadele bundan sonra çok daha farklı cephelerde devam edecektir. 30 yıllık işgal döneminde bu bölgelerin virane haline geldiğini, taş üstünde taş kalmadığını hep birlikte gördük. Kardeşim İlham Aliyev'in dediği gibi Fuzuli şehrinde bayrak asmaya bina dahi bulunamamıştır. Bütün şehirler tarumar edilmiş. Bütün köyler yerle yeksan olmuş. Mezarlıklar bile tahrip edilmiştir. Camiler yıkılmış. Minareler aynı şekilde tarumar olmuştu. Ermenilerin bazıları her şeyi yıktıkları gibi tarihi ve kültürel varlıkları da, tabii zenginlikleri de yağmaladılar. Bütün bu tahribatın hesabının sorulması gerekiyor. Savaş sırasında Gence, Terter, Adam, Berde, Acabedi gibi Azerbaycan toprakları da hedef alınmıştır. 100 masum sivil şehit edilmiş, anneler yavrusuz, çocuklar anasız babasız bırakılmış, saldırılar sonucunda 416 kardeşimiz de yaralanmıştır. Savaş hukuku ağır biçimde ihlal edilmiş, insanlık onuru ayaklar altına alınmıştır. Bunları görmezden gelenlerin gözleri kadar vicdanları da körleşmiştir. Her mecrada bunun hesabını sormak boynumuzun borcudur. Yıllardır doğdukları yerlerden uzak kalarak memleket hasretiyle yanıp tutuşan 1 milyon kaçkın, göçkün kardeşimiz artık doğdukları topraklarına dönebilmek için sabırsızlanıyor. İnşallah en kısa sürede bu kardeşlerimizin hasretinin sona ereceğine inanıyoruz. Aziz kardeşlerim, Dağlık Karabağ yıkım, katliam ve gözyaşından başka hiçbir şey getirmeyenlerinde artık akıllarını başlarına toplaması gerekiyor. Ermeni yöneticiler halkın kaynaklarını, Azerbaycan'ın topraklarını işgal altında tutabilmek için harcamıştır. Halbuki bu kaynaklar anlamsız müdafaa hatlarına, silahlara, gözlerini kin ve kan bürümüş yöneticilerin ihtiraslarına harcanmamış olsa bugün manzara çok daha farklı olurdu. Ermeni politikacıların bunu çok iyi tahlil edip barış ve istikrar temelinde geleceği kurma konusunda cesur adımlar atmalarını temenni ediyoruz. Ermenistan halkının da kendilerini geçmişin yalanlarıyla avutarak fakirliğe mahkum eden diasporanın esaretinden kurtulmasını diliyoruz. Batılı emperyalistlerin gaz vermesiyle bir yere varılmayacağı görülmeli. Düşmanlık yerine iyi komşuluk temelinde ilişkiler yeniden ele alınmalıdır. Ermenistan halkı
Karabağ'da yaşananlardan ders çıkarsa, bu bölgede yeni bir dönemin başlangıcı olacaktır. İlham Aliyev kardeşim, Azerbaycan halkının yaşadığı onca acıya rağmen kalıcı istikrar için takdire şayan bir tavır sergilemektedir. Sayın Cumhurbaşkanı'nın bu iyi niyetli çabalarını biz de destekliyor, muhataplarınca değerlendirilmesini arzu ediyoruz. Şehitlerimizin fedakarlıkları sayesinde Azerbaycan toprak bütünlüğünü hamdolsun yeniden tesis etmiştir. Artık Azerbaycan toprakları yıllardır hasret kaldığı Terter çayının sularına kavuşmuştur. Şuşa'nın dağlarının başındaki duman artık dertli değildir. Tutsak Harı Bülbül artık özgürdür, daha parlak açacaktır. Köndelen çay artık daha coşkun akacak. Aras türküsünü daha güçlü çığıracak. Karabağ şikestesini okuyan nefesler daha yüksek, daha güçlü çıkacaktır. Aras'ı ayırdılar, mil ile doyurdular. Ben senden ayrılmazdım, zor ile ayırdılar. Aylaçın, canlaçın, ben sene kurbanlaçın. Güzelliğine kurban olduğumuz laçın artık özgürdür. Laçın gibi, Şuşa gibi, Fuzuli, Cebrail, Zengilan, Gubadlı, Adam ve Kelbeçer de artık özgürdür. Bugün Azerbaycan'ın milli şairi, büyük mücahit Ahmet Cevat Bey'in ruhunun şad olduğu gündür. Bugün Nuri Paşa'nın, Enver Paşa'nın, Kafkas İslam Ordusu'nun, yiğit neferlerinin ruhunun şad olduğu gündür. Bugün Azerbaycan şehitlerinin serdarı, Mübariz İbrahimov'un ruhunun şad olduğu gündür. Bugün hepimiz için, tüm Türk dünyası için zafer ve gurur günüdür. Rabbime bizlere bu günleri yaşattığı için sonsuz hamd ediyorum. Bugün burada tüm kalbimle bir kez daha tekrarlamak istiyorum. Karabağ Azerbaycan'dır. Karabağ artık ana vatanıyla kucaklaşmış 30 yıllık hasret son bulmuştur. Bundan sonra Türkiye ve Azerbaycan olarak hedefimiz bu toprakları daha müreffeh, daha gelişmiş, çocuklarımız için daha yaşanabilir bir yer haline getirmek için mücadele etmektir. Türkiye ve Azerbaycan sırt sırta verdikleri sürece Allah'ın izniyle zorlukları aşmaya, başarıdan başarıya koşmaya devam edecektir. Rabbim yar ve yardımcımız olsun diyorum. Bu düşüncelerle sözlerime son verirken bütün Azerbaycan halkını, değerli kardeşim Cumhurbaşkanı İlham Aliyev'i ve şanlı Azerbaycan ordusunu, Türk ordusunu yürekten tebrik ediyorum. Aziz şehitlerimizi bir kez daha rahmetle yad ediyor, gazilerimize acil şifalar diliyorum. Sağ olun, var olun, Allah'a emanet olun.
Dikkat! Azerbaycan'ın demir yumruk emeliyatıyla başlanan vatan muharebesinde kazandığı tarihi galibiyete hasrolunmuş zafer paradı başlanır. Hırat! Sivak! Çeymek! Temtemeli hoşlar! Mesafe bir cilinden. Birinci görüş düz. Kalabalarsa dön. Dikkat saha. Silahlı güvelerin para devletlerinin tenteler marşına Zefer Ordenli General Leytenant Cenab Kerim Veriyev başçılık edin. Büyük galibiyete hasr olunmuş zafer paradını birleşmiş hərbi orkestr müşayiət edir. Hərbi dirijor, əməkdar incəsənət xadimi polkovnik leytenant Rüfət Axundzadədir. Silahlı qüvvələrin şəxsiyyəti Azərbaycan Respublikasının dövlət bayrağı və şanlı hərb tariximizdə qızıl hərflərlə yazılmış 44 günlük vətən müharibəsinin zəfər bayrağı altında azadlıq meydanına tribuniya doğru ilerleyir. Dövlət bayrağı və zəfər bayrağının ardınca Azərbaycan ordusunun qoşun növlərinin bayraqları tribuniyaya yaxınlaşır. Vətən müharibəsində
göçlerde esirgehemanlık, şücaat, reşadet ve yüksek peşekarlık nümuneleri göstererek halkımıza büyük gereberin sevincini yaşatan Müdafiye Nazirliği Suisi Teynatlı Güvenerin herbi konuşuları bir bunun önünden geçir. Üç kutular ibaret parat heyetine Suisi Teynatlı Güvenerin komandanı ve tem harbesi gayremanı General Leytinan Hikmet Mirzayev başçılık edir. Keşfiyat hizmetinin her bir kuruluşları bir bunun önünden geçir. Devlet tehlikesizliği hizmetinin emektaşlarından ibaret harad heyeti. Heyete General Mayor Revşen Muhtarov başçılık edir. Ordunun Suisi teynatları Meşediye başçılık edin. Polkovnik Mehmet Hüseyinov'un başçılık ettiği 2. Ordu Korpusu'nun parad heyeti artık tribuna karşısındadır. Thank you.
başçısı Harun Ergen başçılık edir. Neçe sirdaşın var, silahdaşın var. Tarihe Gürk olan er savaşın var. Ne yakşı, ne yakşı Türk kardeşin var. Müzeffer ordumuz, garip ordumuz. Müzeffer ordumuz, garip ordumuz. Yaşasın. Parad heyetlerine General Mayor Resul Tayyip başçılık edir. İşler Nazirliği'nin dahili koşullarının parad heyeti tribüne yakınlaşır. Parad heyetine General Mayor İnkılap Muradov başçılık edir. Azerbaycan Respublikası Prezidentinin tehlikesizliği hizmetinin Milli Gvardiyası'nın hərbi quruluşlarından ibaret parad heyeti Mayor Eldar Guriyev'in rehberliği altında tribünaya doğru ilerliyor. Heydər Əliyev adına Azerbaycan Ali Hərbi Məktəbini sen yalnız değilsen Azerbaycan'ım. Yaşasın Türkiye Azerbaycan kardeşliği.
gün hərbiləriz qüvvələri və dövlət sərhəd xidməti dəniz mühafizəsinin döyüş gəmiləri və katerləri də Xəzərin sahil sularında sıralanmışlar. Onlar Xəzərin və paytaxt Bakımızın təhlükəsizliyi naminə hər bir əmrə hər an hazırdılar. Dəmir yumruq əməliyyatının vətən müharibəsinin qaziləri azadlıq meydanına daxil olurlar. Gəlin dəmir yumruqlu qazilərimizi ürəkdən salamlayaq. Onlara möhtəşəm qələbənin qazanılmasında xidmətlərinə görə çox sağ olun deyək. Zəfər paradında Azərbaycan qazilərinə zəfər dolu salamlar. Üzərində Qarabağ Azərbaycandır sözləri yazılmış lövhəni görürsünüz. Düşmənlərimiz vaxtilə Azərbaycan texniki və avtomobillərindən götürdükləri nömrələrlə divar hörmüşdülər. Biz isə 2000-ə çox nömrə ilə Qarabağ Azərbaycandır sözlərini yazmışıq. Düşməndən qənimət götürülmüş hərbi texnikalardan çox az bir qismi azadlıq meydanına gətirilərək nümayiş olunur. Kamaz markalı avtomobil qoşqusunda D-30 topları, Ural markalı avtomobilin qoşqusunda D-20 topları, qoşqu üzərində 20 millimetrlik zenit qurğuları. Vaxtilə düşmən deyirdi ki, bizim tanklarımız Bakıya doğru irəliyəcək. Bəli, düşmən texnikaları Bakıya gəldi. Azadlıq meydanındadır. Məqlubiyyətin, iflasın rəmzi kimi. Qoşqu üzərində 23 millimetrlik zenit qurğusu Şirka. Zenit raket kompleksi ASA-1T. Qoşqu üzərində zenit raket kompleksi KUB. Bunlar istifadəyə yararlı texnikalardır.
MTLB üzerinde AZT 57. Koşku üzerinde piyadaların dövüş maşınları. Koşku üzerinde T-72 tankları. İndiyse sarsıdıcı, dağıdıcı zerbelerle mahvedilmiş istifadeye yararsız teknikalardan bir kısmı. Zirehli koşku üzerinde 122 milimetrelik özü yeryen artilerya kurgusu. Gvazdika. Koşku üzerinde BM1 gradları. Koşku üzerinde piyadaların dövüş maşınları. HDM1, HDM2. Koşku üzerinde T-72 tankları. Zirehli UAZ Patriot, UAZ Santer minik avtomobilleri. Zil 131, Ural ve Kamaz yük avtomobilleri. Dikkat, indiyse hususi teyinatlı avtomobil, zirehli teknika ve silah sistemleri kalonu Azadlık Meydanı'na dahil olur. Kalona Karabağ Ordenli General Leytenant Nizam Osmanov başçılık edir. İdare etme maşınları. Zirehli Sandkat Stormer avtomobil üzerinde 12.7 milimetrelik NSB flamiyotu. Sandkat Stormer zirehli avtomobili üzerinde tank aleyhine idare olunan Spike ER raketleri. Sandkat üzerinde tank aleyhine raketler Enlos ve Lahat.
Semka Stormer zirehli otomobiller üzerinde 120 milimetrelik mine atanlar. Spiar. Çevik hareket maşınları. Zirehli piyada taşıyan maşınlar. Metir 82A zirehli transportörleri. Boşku üzerinde piyadaların göğüs basınları. Pedim 2 ve pedim 3'ler. Koşku üzerinde T-72 tankları. Koşku üzerinde T-90S tankları. Hava hücumundan müdafiə silahları sistemlerinin kolonu Azadlık Meydanı'na daxil olur. Kolona Müdafiə Nazirinin mavini, Hərbi Qüvvələrinin komandanı Zəfər Ordenli General Leytenant Ramiz Tahirov başçılıq edir. Önünden geçen Zenit raket komplekslerini ardıcılıkla takdim edirik. Modernleştirilmiş ASA 1T.
coşku üzerinde Buk Embe. S-300 favoritin ardınca pilotsuz uçuş aparatlarını takdim edecek. Marauder üzerinde arbiter bir KM itikoban zerbe pilotsuz uçuş aparatları. Thank you.
düşmene sarsıdıcı, dağıdıcı, zerbeler vuran en müessir, pilotsuz uçuş aparatı Bayraktar T-1-2. Platforma üzerinde Hermes 450 ve Hermes 900 pilotsuz uçuş aparatları. Kobra, zirehli avtomobiller üzerinde kuzgunlar azatlık meydanına dahil olur. Pilotsuz uçuş aparatları harop. Koşku üzerinde 152 milimetrelik özü gergen Avitsa Akasya. Koşku üzerinde 152 milimetrelik özü gergen artilleriye kurgusu Mısta S. Koşku üzerinde tank aleyhine kompleksler Krizantema S. Yaylım ateşli reaktif sistemler BM-21 Grad. .300 milimetrelik taktiki raketler TR-300 kasırga. .300 milimetrelik yaylım ateşli reaktif sistemler
Smerç! Milimetrelik taktiki raketler ekstra. Uçuşlar başlanır. Mi-17 herbine giren destan helikopterleri Çütlü'yü Karabağ Ordenli Tankovnik Hasan'ın Sazvan rehberliği altında Azerbaycan ve Türkiye eskurkalarının devlet bayrakları ile Bakı muhtasının üzerinden uçarak Sefer Paradı iştirakçılarını salamlıyorlar. Bir ürekte iki can yaşasın Türkiye, Azerbaycan! Mi-35 hücum helikopterler grubu Azadlık Meydanı'nın üzerinden uçur. Grup rehberi, Vatan Muharebesi kahramanı, Polkovnik Leytenant Reşat Nadirov'du. Lahat ve Spike uzun menzilli raketleriyle silahlanmış Mi-17 tipli herbi mevkiler destan helikopterleri. Grupa Polkovnik Leytenant Rehim Kuluzaydı başçılık ediyor. MiG-29 çok maksatlı kırıcı TRR grubu. Grupa Karabağ Ordenli Polkovnik Zaur Rüstemov başçılık ediyor. Nasil silahlarla tercih olunmuş Su-25 hücum ve hava destek teyareler grubu SEMA'da Azerbaycan Respublikası'nın devlet bayrağının hepsini yaradırlar. Grupa Vatan Muharebesi kahramanı General Mayor Namik
sahasına sancılan bayrak esirler ötse de emmeyecekti. Cenab Azerbaycan Respublikası'nın prezidenti, silahlı kuvvetlerin Ali Başkomandanı, Cenab Türkiye Respublikası'nın prezidenti, bununla da demir yumruk ameliyatı adıyla Azerbaycan'ın yeni tarihine yazılan 44 günlük Vatan Muharebesi'nde galibiyete hasr olunmuş Zafer Paradı başa çattı.